İmam Rıza özü de bir hadiste bunu soruşayla deyler niye sen kabul edin vilayet ehdime? Hazret özü cevap verir. Deyilleti bu değil. Gördüm eğer bunu, bu işi görmesem tehlike yani helaket yolunda özümü koyuyam. Hop olsun tehlike. Öldürecek olarsam, şehit olarsam. Yox. Bir defa söhbət elədim. Dedim, iki cürə bizim dinimizdə söz gəlir. Biri təhlükə, biri şəhadət. Şəhadət o zamandır ki, insanın ölməyi əsər boyu dinin inkişafıdır. Özür ölməkdir ki, o qan cemaatin coşturay. O qan Allah'ın dininin sütunların möhkəm eləməkdə əsər boyu cemaati ayındı. Ona diyor biz şahadət. Əgər gəldi, biri bir iş gördü. Çünün ölməyindən heç belə bir əsər olmadı. Mümkün diyoruz hıyalinde Allah'a göre de bu işi görmüş olan. Mümkün diyoruz hıyalinde niyeti de yakışı olan. Veli eğer geldi bir şeraitde özün ölüm mağrazında koydu ki bu ölümün hiç eseri olmadı dinin inkişafında cemaati ayırmakta hiç bunun adı tehlike koyuyor bu şahadet diyor. Lütfen şahadette mühim bir ünsür var. Mühim bir esas var. O da budur ki, insan öz canını verir. İnsan öz canından keçir. Mutlaka bir şəraitde bir cürlən öz canından keçir. Çıbı canından keçməyi əsər boyu öz iştibasında. Əsər boyu müsəlmanların içində. Əsər boyu İslam'ın qabağa getməyinde, inkişafında bu olar şahadet. Bende hele bir əsər koymadı. Heç ona şahadet demək olmaz. O da şahadetin de özünün bizim dinimizdə məna var. İşim yok. Həzrət nə deyil? Deyil, əgər mən bu işi görməsəydim, əgər qəbul eləməsəydim vilayət əhdini, özümü təhlükəyə salacağıydım. İbarət təhlükədən istifadə edin. Yəni, o məni öldürərdi. Vəli, mənim bu ölməyimdən heç bir əsər aid olmazdı. Heç bir şey ondan aid olmazdı. O da bu işi görmədi. Qaldım, o qədir ki eləyə biləm və o zaman şəhadətim olsun ki, əsər qoya bilsin. Bu fasilədə ki, vilayətəyətə qəbul edin İmam Rıza və ta şəhadətinin kimi işlər içi İmam Rıza görübdi, əsər içi qoyubdi, siz baxın görün tarixdə nə iş görür. Münazirələr, mübahisələr, elmi mübahisələr ki, müxtəlif dinlərlə, müxtəlif məzhəblərlə qoyubdi, onları görün nə iş görür. Bir fürsət yarandı ki eləyə bilsin sözün